Sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin bəzi yerlərdə ara-bir yağışlı olacağı gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, yarımadanın bəzi yerlərində yağışın intensivləşəcəyi ehtimalı var. Axşama doğru tədricən kəsiləcək. Havanın temperaturu gecə 3-5 dərəcə isti, gündüz 5-7 dərəcə isti olacaq. Rayonlara gəlincə bəzi yerlərdə ara-bir yağışlı olacağı, qar yağacağı gözlənilir. Ayr-ayrı -ayra yerlərdə intensiv olacağı ehtimalı var. Gecə və səhər bəzi rayonlarda duman olacaq. Milayim şək küləyi əsəcək. Havanın temperaturu gecə 2-6 dərəcə isti, gündüz 6-10 dərəcə isti. Dağlarda gecə 3-8 dərəcə şaxta, gündüz 0-3 dərəcə şaxt olacaq.